Təhsil Nazirindən bağçaların açılması ilə bağlı açıqlama. Təhsil Nazirliyi səhərdən etibarən Bakı, Sumqayıt, Abşeronda bağçaların fəaliyyətə başlaması ilə bağlı danışıb. Təhsil naziri Əmin Əmğulayev bildirib ki, uşaqlar həftədə 5 dəfə olmaqla tədrisə davam edəcəklər. Uşaq bağçalarında distant təhsil mümkün deyil. Heç bir halda da həftədə 2 və ya 3 dəfə olması nəzərdə tutulmayıb. Məktəbə hazırlıq qruplarında dərslər isə həftədə 2 və ya 3 dəfə keçiriləcək. Oktyobrun 1-dən etibarən Bakı və Sumqayıt şəhərləri, Abşeron yarımadasında 1-4-cü siniflərinin dərsə gəlməsi həftədə də 2 gündən 3 günə keçiriləcək. Bunu Təhsil Naziri Əmin Əmrullayev keçirdiyi bilik hftdə bildirib. Eyni zamanda bölgələrdə şagird sayı 200-dən çoxdursa, onlarda dərslər həftədə 3 dəfə, şagird sayı 200-dən azdırsa, ənənəvi formada, yəni həftədə 5 dəfə keçiriləcək.